Salam, mən Nərmin müəllimə. Deməli, sizinlə növbəti bir video izah paylaşacağam. Videonun başlığını belə yerləşdirəcəm. Qəbula getmədən mütləq izlə və qəbulda düşməli olacaq suallardan, böyük ehtimalla suallardan biri də şəkil dəyişmələrdir və əsasən yeraltı şəkil dəyişmələrdir. Bu video tətbiq olunur abituriyent və sertifikasiya və yaxud da nüvə imtahana gedəcək müəllimlər üçün. Yəni yeraltı və yerüstü şəkil dəyişmələrdən daha çox ehtimalla da yeraltı şəkil dəyişmələrdən sual düşmə ehtimalı daha çoxdur. Deməli, başlayaq danışmağa. Əvvəla şəkil dəyişmə deyəndə biz buna bir ideoadaptasiya deyirik və iki metamorfoz deyirik. İkisindən birini də deyə bilərik termin olaraq. Yəni metamorfoz deyəndə çaşmayaq, bizə konkret şəkil dəyişmələrdən danışır. Şəkil dəyişmələr əvvəla deyirik iki yerə bölünür. Yer altı şəkil dəyişmələr və yer üstü şəkil dəyişmələr. Yer altı şəkil dəyişmələrin əsas məqsədi ehtiyat qida maddəsi toplamaqdır. Yəni yer altı şəkil dəyişmələrdə üstünlük təşkil edir ehtiyat toplayıcı əsas toxuma və əksəriyyətində də şirə halında yox, nişasta halında, yəni daha polimer formada saxlanılır, suda həll olmamış formada saxlanılır. Çubuqda deyir ki, ehtiyat qida maddəsi leykoplastlarda toplanılır və hətta canlılarda mühitə uyğunlaşma olaraqdan deyirik ki, qışa hazırlaşanda tərkibindəki suyu azaldır, nişastanı maksimuma qaldırır ki, donma ehtimalı aşağı olsun. Yeraltı şəkil dəyişməyə malik olan bitkilərində əksəriyyətinin qışda yeraltı hissəsi qalır. Niyə əksəriyyətini deyirik? Misal üçün planın kökümüzov gövdəsi var, amma həmişə yaşıldır. Ona görə hamısını deyə bilmərik. Demək, yeraltı şəkil dəyişmələri də biz iki orqanın şəkil dəyişməsi üzərindən danışırıq. Gövdə və kökün şəkil dəyişməsi. Gövdənin şəkil dəyişməsinə aiddir soğanaqlar, gövdə yumruları və kökümsov gövdə. Diqqət etməli olduğumuz nüanslar nələrdir? Soğanaqda gövdəsi adlanır qısalmış gövdə. Dibcik. Dibciyin üzərində biz bilavasitə görürük yarpaqlar. Yarpaqlar iki cür olur. Quru pulcuq şəkilli yarpaqlar və ətli pulcuq şəkilli yarpaqlar. Quru pulcuq şəkilli yarpaqların funksiyası müdafiə, ətli pulcuq şəkilli yarpaqların funksiyası isə təbii ki, ehtiyat qida maddəsi toplamaqdır. Və bir də deyirik ki, onu deməli gövdəsi qısalmış gövdəsi adlanır dibcik. Dibciyin üzərində olduğu bir yarpaqlar, quru yarpaqlar, daxildə isə ətli yarpaqlar. Gövdə olduğu üçün üzərində mütləq olacaq tumurcuqlar. Və bu tumurcuqlar hansılardır? Eyni ilə yer üstü zoğun üzərində olduğu kimi təpə tumurcuğu, qoltuq tumurcuğu və buğum aralarında əlavə tumurcuqlar. Və deyirik nə? Soğanaqda qoltuq tumurcuğun sayı bərabərdir ətli pulcuq şəkilli yarpaqların sayına. Yəni, quru pulcuq şəkilli yarpaqların qoltuğunda qoltuq tumurcuğu olmur və təpə tumurcuğu mütləq olur. Əlavə tumurcuq ola da bilər, olmaya da bilər. Baxırıq məsələdə bizdən nə istəyir. Və təbii ki, gövdədir, yeraltı gövdədir, üzərində mütləq inkişaf edəcək bilavasitə əlavə köklər və saçaqlı kök sistemi. Bizdən soruşsalar ki, soğanaqlı bitkinin kök sistemi həmişə saçaqlıdırmı? Bəli. Niyə? Çünki iki ləpəlilərdə biz görmürük. Bəs həmişə yalnızca əlavə və yan kökmü olacaq? Xeyr. Niyə? Çünki əgər toxumdan inkişaf edərsə, əsas kökü də olacaq. Soğanaqlı bitkilər haqqında düşünürəm ki, əlavə demək istədiyim hələ ki, bu dəqiqə üçün yoxdur. Növbəti gəlir gövdə yumrusuna. Gövdə yumrusuna deyirik ki, ehtiyat qida maddəsi toplanır gövdənin uc hissəsində. Və burada nəyə vurulur? Vurulur ki, ya təpə tumurcuğu yoxdur və yaxud da təpə tumurcuğu inkişafdan qalır. Çünki əgər təpə tumurcuğu inkişaf etsəydi, bax bu gövdə yumrusudur. Burada təpə tumurcuğu əgər inkişaf etsəydi, o daha da uzun-uzuna gedəcəkdi. Amma uzanmırıq deyirik, gövdənin uc hissəsində deyirik ki, ehtiyat qida maddəsi toplayır. Bu da belə. Və yenə də üzərində olacaq təbii ki, yalnızca əlavə tumurcuqlar gövdə yumrusunda. Niyə? Yarpaq yoxdur deyə biz orada qoltuq tumurcuq da deyə bilmərik və yenə də gövdə olduğu üçün üzərindən bilavasitə inkişaf edəcək əlavə kök və biz orta məktəb materialında yalnızca iki ləpəlilərdə görürük. Topinambur və kartofda. Topinambur mürəkkəb çiçəklər, kartofda badımcan çiçəklərin nümayəndəsidir. Yəni təkamüldə təbaşirdən daha sonra yaranmışdır. Soğanaq da yalnızca çiçəkli bir şeydə gördüyümüz üçün təbaşirdən sonra yaranmışdır. Amma soğanağı da biz orta məktəb materialında yalnızca bir ləpəlilərdə görürük. Ona görə də həmişə deyəcəyik ki, saçaqlı kök sistemidir. Amma təbii ki, əsas kök ola da bilər. Toxumda çoxaldılıbsa, olmaya da bilər. Versaf yolundan çoxaltmışıqsa. Və kökümsov gövdə. Təkamüldə ilk dəfə yaranan yeraltı şəkil dəyişmə kökümsov gövdədir.
Və bu kökümsöv gövdə, demək gövdədə ehtiyat qida maddəsi toplanır. Bütün gövdə boyunca ehtiyat qida maddəsi toplanır. İlk dəfə yaranır silurda, niyə plaumda? Plaumda yaranır. Məhz buna əsasən biz leykoplastlar da deyə bilərik ki, ilk dəfə yaranır silurda, məhz plaumda. Kökümsöv gövdədə ehtiyat qida maddəsi bütün gövdə boyunca uzanır. Yenə də gövdə olduğu üçün üzərində təpə, qoltuq və əlavə tumurcuqlar hamısı olacaq. Kökümsöv gövdənin üzərində qoltuq tumurcuq varsa da demək bəlkə də artıqdır. Mütləq orada yarpaqlar da var və yarpaqlar quru pulcuq şəkilli yarpaqlardır. Demək ki, biz real şəkil dəyişmədən gövdənin şəkil dəyişməsindən sonradan kökümsöv gövdənin üzərində quru pulcuq şəkilli yarpaqları görmüş olduq. Və qoltuğunda da qoltuq tumurcuğu və təbii ki, gövdə olduğu üçün üzərindən bilavasitə inkişaf edəcək nə? Əlavə kök. Və gövdənin istənilən real şəkil dəyişməsinin üzərindəki yan və əlavə tumurcuqlardan yerüstü zoğlar inkişaf etmiş olacaq. Bir dənə sağanaqda deyirik ki, təpə tumurcuqdan inkişaf edir yerüstü zoğ, qoltuq tumurcuqlarından inkişaf edir yerüstü yarpaqlar. Bəlkə də görmüşük o evdə kartof soğan səbətimizdə bəzən soğan çox qalır mətbəxdə biraz başlayır cücərməyə. Buradan yaşıl-yaşıl yarpaqlar çıxır. Bax, o qoltuq tumurcuqlarından inkişaf edən yarpaqlardır. Təpə tumurcuğundan isə soğanağın dibciyindəki təpə tumurcuğundan isə yerüstü zoğ inkişaf edir və zoğun da təpəsində əmələ gələcək çiçək qrupu. Və hansı çiçək qrupu? Sadə, salxım, çətir. Sadə çətir çiçək qrupu soğanda sadə çətirdir. Məhz soğandan danışıqsa, çiçək qrupu olmaya da bilər. Məsələn, lalədə çiçəklər tək-tək yerləşir. Bu da belə. Bu gövdən şəkil dəyişmələri. Bəlkə də biraz sürətli danışıram. Belə deyək də 0,5x-dən qulaq asa bilərsiniz dərs izahına. Amma çalışıram ki, hal-hazırda hamı belə deyək də yüklənmiş vəziyyətdədir deyə tez müddətdə qısa və dolğun məlumat verim və eyni zamanda yenə deyirəm, tez müddətdə yəni mən onsuz tez-tez danışıramsa da siz sürəti aşağı salıb rahat dinləyə bilərsiniz. Bu da belə. Və növbəti real şəkil dəyişmə köklərdən danışacağıq. Yəni kökün real şəkil dəyişməsinin iki növü var. Meyvə kök və kök yumrusu. 3 növ kök var. Əsas kök, əlavə kök və yan kök. Əgər əsas kökdə ehtiyat qida maddəsi toplanırsa buna deyirik meyvə kök. Əlavə yan kökdə ehtiyat qida maddəsi toplanırsa deyirik kök yumrusu. Meyvə kökü biz orta məktəbdə yalnızca bir fəslədə görürük. Yalnızca xaçilər fəsləsində. Orada turp, şalğam və çuğundur. Amma yer kökünün fəsləsini bilmirik. Amma xaçiçəklərə aid deyil. Çünki xaçiçəklərdə biz deyirik ki, yalnızca sadə salxım çiçək qrupu var. Amma yer kökü mürəkkəb çətir çiçək qrupudur. Yəni yer kökü meyvə köklüdür. Amma xaçiçəklər fəsləsi nümayəndəsi deyil və orta məktəbdə biz onun fəsləsini öyrənmirik. Yəni düşməyəcək bizə elə bir şey. Bu da belə. Və burada diqqət etməli olduğumuz nüanslar nədir? Deyirik ki, bu meyvə kökdür, misal üçün yer kökünün uc hissəsindən inkişaf edir kök. Sadəcə kök deyirsə, bu əsas kökdür. Uc hissəsindən inkişaf edir köklər. Artıq burada lər şəkilçisi varsa, yan kök olacaq. Çünki çoxlu saydadır. Əsas kök həmişə bir dənə olacaq. Testlərdə bizim qarşımıza çıxacaq nüanslardan biri bu. Və yan tərəfdən inkişaf edir yan kök. Və bizdən soruşsa ki, meyvə kökün üzərində mən əlavə kök görə bilərəmmi? Cavab, bəli, görə bilərəm. Hansı halda? Kitabımızda yazılır ki, meyvə kökünün əmələ gəlməsində əsas köklər və bəzən gövdənin aşağı hissəsini inkişaf edir, iştirak edir. Əgər burada gövdən aşağı hissəsi ehtiyat qida maddəsi toplanırsa, demək ki, buradan inkişaf edən köklər olacaq əlavə kök. Belə. Amma testdə diqqət edirik. Əlavə kökü bizə xüsusi bir nüans olarsa seçəcəyik. Yəni bu bir damcı bax tərəddüdlü nüanslardan biridir. Burada 100% mən heç nə deyə bilmirəm və heç bir müəllim də buna heç nə deyə bilməz. Çünki dim özü deyir ki, konkret kitabdakı cümlələrdən istifadə edirik, amma yəni bu biraz tərəddüdlü məsələdir. Yenə deyək, əsas kök olduğu üçün meyvə kökünün üzərindən bilavasitə inkişaf edəcək mütləq yan kök. Onun uc hissəsi də əsas kökdür. Bu ikisi 100%-dir. Amma əlavə kök burada tərəddüddə oxunur. Çünki kitabımız yazır ki, bəzən gövdən aşağı hissəsi də iştirak edir. Bax, gövdən aşağı hissəsi iştirak edirsə, oradan inkişaf edəcək kök olacaq əlavə kök. Yəni burada biraz da diqqət tələb edir. Əgər ehtiyat qida maddəsi əlavə və yan kökdə toplanırsa, bu da olacaq kök yumrusu və əlavə və yan kökdə, yəni toplanan ehtiyat qida maddəsi, yəni gövdə kök yumrusunun belə deyək,
Forması qeyri-dəqiq olur, standart olmur. Yəni meyvə çökə qəşəng səliqəli, məsələn, turpdur, çuğundur, hamısının qəşəng səliqəli forması var, amma kök yumrusunun o köklərin ki, bir-birinin üzərindən inkişaf edir, şaxələnir və s. Yəni orada da ehtiyat qida əməliyyatı olanda biraz qeyri-dəqiq bir forma alınır. Belə. Bu da belə. Və təbii ki, kök yumrusunun üzərində inkişaf edəcək yalnızca əlavə tumurcuq. Niyə? Çünki kökün üzərində yalnızca əlavə tumurcuq inkişaf edir və üzərinə bilavasitə inkişaf edəcək yalnızca yan kök. Çünki kökün üzərində inkişaf edən yalnızca yan kökdür. Heç bir halda yarpaq olmayacaq. Başqa fəsli olaraq görürük. Harda görürük? Bir Georgində görürük. Georgində görürük kök yumrusunu. Georgində aiddir. Hara? Mürəkkəb çiçəklərə. Bir də qaymaq çiçəyində. Qaymaq çiçəyin fəsləsi bu dəqiqə üçün yadıma gəlmədi. Elə bilirəm ki, biz qaymaq çiçəyin konkret fəsləsini demirik. Qaymaq otu. Qaymaq otu, qaymaq çiçəyi. Otu. Qaymaq otunda. Belə. Hələ ki, bu yeraltı şəkil dəyişmələrlə bağlı qısaca video izah, növbəti video izahda yerüstü şəkil dəyişmələri edəcəm və mütləq şəkildə qeydlər götürürsüz. Böyük ehtimalla düşən suallar arasındadır. Çünki hər il belə deyək də konkret bir sual olmasa da seçməli sualların hansısa bir variantı gəlir şəkil dəyişmələrdən düşür. Belə. Növbəti sualda görüşəndək yoldaşlar, uğurlar.